Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalanın tam mərkəz küçələrinin birində belə bir 3 otaqlı həyət evi çəkib göstərirəm. Evimiz tam təmirli, hər bir şəraiti var. Bütün iaşə obyektlərinə yaxındır. Məktəb, bağça, park hamısı evin yaxınlığındadır. Qiymət 63 min manat, real alıcı ilə razılaşmaq olar. Baxın, girən kimi bax, belə bir koridor hissədir. Burada sanitar qovşağıdır. Burada mətbəxdir. Bura isə qonaq otağımızdır. Buradan bax girdik belə. Çox iridir. Pəncərənin qabağı açıqdır, baxın belə. 2 dənə də yataq otağıdır. Bu gördüyünüz ərazi arxa tərəfdə bu evə məxsusdur. Böyük. Hardasa 2 metrin 10 metrəyə məsafə var. Oranı da nə istəsəz eləyə bilərsiniz. Baxın, bu otaqlarından biridir. Yataq otaqlarının. Bu digər otağımızdır, hörmətli izləyicilər. Bəzi tamamlanma işləri qalıb. Sabah inşallah tamamlanar təmiz. Baxın, görürsünüz, belə bir evdir. Burada da koridordur, bayaq girişdə. Bu sanitar qovşağıdır, bu da mətbəxidir. Telefon nömrəmiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz.